Hər vaxtınız xeyir olsun əziz izləyicilərimiz. Bu gün sizlərə Xırdalan şəhərinin girişində, əsas yola yaxın məsafədə yerləşən, 2 mərtəbəli, 6 qarajdan ibarət olan, 6 otaqlı, super təmirli həyət evi təklifimiz var. Evin geniş həyəti var. Fundamenti beton karkasdır, mərtəbələr arası manolit betondur, cüt daşla tikilib, kəmərləri atılıb. Evin divizsinə və təmirində keyfiyyətli materiallardan istifadə edilib, zöldlə təmir olunub. Təmirdən sonra isə evdə yaşayış olmayıb. Tam yaşayışlı ərazdə yerləşir, küçəsi asfaltdır. Qaz, su və işığı qoşulub, daimidir. Evin qarajı. Qaraj da genişdir. Və qarajdan zirzəmiyə keçidi var. Zirzəmi də genişdir, hündürdür və burada pilləkənlərin altında isə kombi otağı var. İndi isə evin içərisində sizi daha yaxından tanış edək. Biz 1-ci mərtəbənin dəhlizindəyik. Evin ümumi sahəsi 260 kvadrat metrdir. 1-ci mərtəbədə yerləşir mətbəx. Mətbəx də genişdir, işıqlıdır, pəncərəsi birbaşa evin həyətinə baxır. Tavan dizaynlaşdırılıb. Qonru xətləri çəkilib, radiatorlar və aparatın quraşdırılması qalır. Evin qiyməti haqqında ətraflı məlumat videonun açıqlama bölməsində qeyd olunub. Daha ətraflı məlumatı açıqlama bölməsindən əldə edə bilərsiniz. Və evin qonaq otağı, qonaq otağı da qeyd etdiyim kimi genişdir, işıqlıdır, pəncərəsi evin həyətinə baxır, tavan dizaynla işlənilib. Və 1-ci mərtəbədə yerləşən yataq otağı. Bütün otaqların pəncərlərinin qarşısı tam açıqlıqdır. Həyət evinin qiyməti haqqında ətraflı məlumatı əldə etmək istəyirsinizsə, videonun açıqlama bölməsindən qeyd etdiyim kimi maraqlana bilərsiniz. Həyət evi ilə bağlı hər hansı sualınız yaranarsa, ekranda gördüyünüz nömrəmizlə əlaqə yarada bilərsiniz. 1-ci mərtəbədə yerləşən sanitar qovşağı idi. Sanitar qovşağın aksesuarları qoşulub hazırdı. Piləkənlər fıstıq ağacındandır. İndi isə evin 2-ci mərtəbəsi ilə siz daha yaxından tanış edək. Qeyd etdiyim kimi, evin birinci mərtəbəsində yerləşdik geniş qonaq otağı, mətbəx, yataq otağı, sanitar qovşağı. İkinci mərtəbədə isə yerləşir 4 yataq otağı, sanitar qovşağı və eyvanı. Burada ikinci mərtəbənin sanitar qovşağı yerləşir. Sanitar qovşağı da burada da tam təmirlidir. Satışda hər növdə, hər zövqə, hər büdcəyə uyğun daşınmaz əmlaklarımız var. Buyurub müraciət edə bilərsiniz. Digər bir yataq otağı. Bu yataq otağı da genişdir, işıqlıdır. Bu yataq otağından isə eyvana çıxışı var. Pəncərələr qarşısına fikir versəz görərsiz ki, həqiqətən də cüt daşla işlənilib. Və həyətin ümumi görünüşü, onu da qeyd etdim ki, həyətin geniş görmək istəyən hər hansı bir alıcı evin yan hissəsində bir zot torpaq sahəsi vardır ki, o torpaq sahəsində əldə edib həyətin tam geniş böyüdə bilər. Və digər bir yataq otağı, bura da genişdir, işıqlıdır. Hayat evi ilə bağlı fikirlərinizi isə şərh bölməsində qeyd edə bilərsiniz. Sizin fikirləriniz bizim üçün əhəmiyyətlidir. Burda isə böyük bir yataq otağı yerləşir. Burda da tavan dizaynı ilə işlənib. Əziz izləyicilərimiz, dəyərli vaxtınızı ayırı videolarımıza baxdığınız üçün hər birinizə təşəkkür edirik.